Fevralın 22-sində xalq yazıçısı Mövlud Süleymanlının Bakıda yaşadığı evdə vida mərasimi keçirilib. RTV xəbər verir ki, mərasimdə Mədəniyyət Nazirinin müavini Səadət Yusifova, Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar, mərhumun yaxınları, dostları, mədəniyyət xadimləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Mövlud Süleymanlı 1992-2009-cu illərdə Azərbaycan Dövlət Teleradiya Şirkətinin radio üzrə sədr müavini vəzifəsində işləyib. Kökdən düşmüş piano, Dəyirman, tamaşalarının piyesləri, Çətirimiz buludlardır. Bəyin uğurlanması filmlərinin senarisi də onun qələminin məhsuludur. Allah rəhmət etsin.